Это в первую очередь военное преступление, которое наносится на мирное население, азербайджанской страны. Dincə əhalinin heç bir günahı yoxdur, amma ermənilər Azərbaycanı təxribata çəkmək üçün qəsdən belə məkirli addımlar atırlar. Bizim prezidentimiz İlham Əliyev çox müdrik siyasətçidir. O insanları qələbəyə aparır, düzgün yola çağırır. Bugünkü dualarımızda dünyaya sülh arzuladıq. İşğal altındakı torpaqlarımızın azad olunmasını dilədik və həlak olan dinc sakinlərin xatirəsini andıq. Qarabağ bizim torpaqdır. Mən milliyyətcə rus olsam da, Gəncədə doğulub boya başa çatmışam. Gəncə mənim üçün doğma şəhərdir, doğma torpaqdır. Bugün burada mərasim keçirilən kilsə də ermənilərin Gəncəyə atdığı raket zərbələri nəticəsində ciddi zərər görüb. Təbii ki, Ermənistan bu addımı çox pisdir. Belə olmalı deyil, tolerant və multikultural ölkə olan Azərbaycan 30 il səbirlə gözlədi ki, torpaqlarımız sülh yolu ilə azad edilsin. Biz dua edirik ki, ölkəmizdə, torpaqlarımızda sülh bərqərar olsun. Mən bütün dünyaya müraciət edirəm ki, bizim haqq işimizə mane olmasınlar. İşğala son qoyulmalıdır. Niçin viновата? Armeniya spesial provosirует Azərbaycan.